qarabağ Ayaks qarşılaşmasında bir çoxları kimi məğlubiyyətin ağırlığını Şotlandiyadan olan referinin Nikola Sloj çiyinlərinə qoymaq niyyətindən uzaq idim. Bülü Roma baxmaq hərəkətinə görə qırmızı vərəq almasaydı, maça Fortuna kimi başlayan Qarabağı ən qısa vaxtda Nizeland nəhənginin topu tordan çıxarmağa məcbur edəcəydi. Ancaq həmin Julionun artıq neçənci dəfədir təkrarlanan kobud səhvi ilə 2 həftədir Ayaksla oyuna hazırlaşan məşqi və futbolçuların zəhmətini yerə vurdu. Oyun bitdi. Azər işlər evinə. Biz isə müsahibə və açıqlamalar üçün nəzərdə tutulmuş mix zonaya yollandı. Dayandığımız yer elə idi ki, qonaq futbolçuların dəlizdən keçərkən az qala bir-birinin qulağına nə pıçıldaması da eşidilirdi. Yəni hər şey gözlərimizin önündə cərəyan edirdi. İlk belə maraqlı hallı Ajaxın əsas fiqurlarından biri Walt Vicors yaşatdı. Qoca boyu hücumçu hakimlərin otağının qarşısından keçərkən qapının açıq olması diqqətini çəkdi. Hərmədi, utanmadı. Hər kəsin eşidəcəyi şəkildə onlara təşəkkür etdi. Bir neçə dəqiqədən sonra Ajaxın dünya şöhrətli ulduzu, Liverpool və İngiltərə millisindən tanıdığımız İngiltərəli kapitanı Jordan Henderson aramatdımlarla paltar dəyişmə otağından çıxıb avtobusa tərəf yönalırdı ki, Jordan oradan keçən anda təsadüfdən yoxsa zərliyyətdən oyunun hakimi də öz otağından çıxdı. Sanki görüş vaxtı haqqında sözləşmişdilər. Hər ikisinin əli bir-birinin belinə yapışıq formada təxminən 10-15 saniyəlik pıçıldtıdan sonra Henderson böyük Britaniyadan olan həmiyəli nə göz vurub. Ona uğurlar arzuladı. Kənardan baxan cütlüyü, futbolçu, hakim yoxdur. Uzun illərin dostları olduğunu zənn edərdi. Bəlkə də həmin anların görüntülərini telefonun yaddaşına köçürməkdə gecikdiyimi etiraf edirəm. Daha doğrusu, bu cür mənzərəni ağlımın ucundan keçirmirdim ki, telefonu əlimdə hazır saxlayım. Və nəsə etmək istəyəndə isə gec idi. Qarabağ rəsmiləri ehtiyac duysa, stadionun kameraları vasitəsilə Ajaxın kapitanı ilə baş hakimin oyun sonrası şirin görüntülərinə sahib ola bilər. Təbii ki, bu yolla UEFAdakilərə nə isə sübut etmək mümkün olacaqsa, bir daha əmin olursan ki, hətta dünya futbolunda da bir futbolçunun adı səni hakimlərin hansısa yollarla belələrinin gözünə girmək həvəsi olub, olmaqda davam edir və olacaq da.